Bismillah. 5 yanvar üçün pul və maliyyə yönümlü bürc proqnozu belədir. Qoç, yeni gəlir imkanları ortaya çıxa bilər. Riskləri ağılla qiymətləndirin. Buğa, pul axını gözlənilməz şəkildə artacaq. Xırda qazanc da sevindirəcək. Əkizlər, yaradıcı ideyalar maddi fayda gətirə bilər. Fürsətləri qaçırmayın. Xərçəng, ailə və yaxınlar vasitəsilə maliyyə dəstəyi mümkündür. Şir, işdə təşəbbüs qazancınızı artıracaq. Diqqətli investisiya üçün yaxşı gün. Qız, günlük xərcləri düzgün planlayın. Əlavə gəlir fürsətləri var. Tərəzi, yeni imkanlar ortaya çıxır. Ağıllı qərarlar pul axınını sürətləndirəcək. Əqrəb, maliyyə qərarlarında intuisiyanıza güvənin. Gözlənilməz gəlir mümkündür. Oxatan, səyahət və layihələrdən qazanc əldə etmək olar. Fürsətləri qiymətləndirin. Oğlaq, iş və ya karyera müvəffəqiyyətləri pul məsələlərini də gücləndirəcək. Dolça, yaradıcı və innovativ işlərdən əlavə gəlir əldə etmək mümkündür. Balıq, intuisiyanıza güvənin. Doğru addımlar pul axınını artıracaq.